Bugün Şirvan şəhərinin şəhidi Şəhid Zülfüqarlı Zeynal Alimoğlunun anım günüdür. Şəhid Zülfüqarlı Zeynal 1995-ci il may ayının 31-də Şirvan şəhərində anadan olub. Zeynal 2017-ci ildən ordu sıralarında xüsusi təyinatlı qüvvələrdə xidmət edib və 27 sentyabr vətən müharibəsində iştirak edib. Murovdağ, Cəbrayıl, Füzuli, Qubadlı və Xocavəndin azad olunması istiqamətində gedən döyüşlərdə iştirak edib və 20 oktyabr 2020-ci ildə isə həmin istiqamətdə döyüş tapşırığını yerinə yetirən zaman şəhid olub və Şirvan şəhərində dəfn edilib. Anım günündə Şirvan şəhər icra hakimiyyətinin başçısı və nümayəndələri, hüquq mühafizə orqanlarının əməkdaşları, şəhid ailələri, Qarabağ qaziləri və şəhər ictimaiyyəti iştirak edib və ruhuna dualar oxunub. Zeynalla akşam dostu. Benim oğlum paylaşanda yazdı ki, Zeynalın kardeşi yazdı ki, sen akşamın neysen haberimiz yok idi. Onlar dost olma. Onlar söz danışmıyorlar. Biz sonradan bildik ki, aktardık şekillerini gördük, ikisi bir yerde kol boyu şekil çektirirler. Bugün Zeynalın anım günüdür. Zeynal balamızın anım günüdür. Allah bütün şəhidlərin ruhunu şad eləsin. Bala dağı heç kimə göstərməsin. Biz bilirik, biz analar bilirik ki, oğul itirmək nədir? Zeynal balamızın cənnətdəki ikinci il dönümüdür. Düzdür. Bugünkü gün Zeynal balamız şəhadətə yetişdiyi gün. Allah bütün şəhid valideynlərinə, istəyir atalarına, istəyir anılarına bu səbir versin. Bir saxla başına şəhid anasına. Şəhidlər ölməyib, yaşa elə. Bir oğul tirdim, bir oğul tapdım. Bütün qeyrətlər sən Məğrurluq şənicə də yaraşır. Ay, mənim məğrurluqdan o şəhidim. Mən kimam ki, sizə tərif yazam. Sizin tərifiniz Quran şəhidim. Qoparmayın şəhid adı yaramı, düşmənlər duymasın bu fəryadımı, bilmirəm sevinim yağayımı, adın tarixlərə yaz şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Allah ölkə rəhbərində işlərini avam edəsin və günü-gündən səylənən Azərbaycanın daha da güclü və qüdrətli olmasına Allah dəstək və dayaq olsun. Xoş babasını məzikələrindən işləsin. Ya Allah, salavat ya Allah. Müsağ olsun. Bir iki su vermek, öbür arada sabahın her zaman onun ekler bir avaz var.